Bu mənzildə yaşayıram. Heydər Həmid o, 53 nömrəli evdə, Sabirabad rayonunda. Maşını küçəyə çıxardım, maşının arxasını, qapının arxasını bağlayana qədər Sabirabad rayon polis şöbəsinin, dövlət yol patrol xidmətinin əməkdaşlar maşının şəklini çəkib aparıblar. İndi mən bilmirəm, bu maşını qucağımda saxlayım, harada saxlayım, bu qapının dalını mən bağlamalıyam. Bu küçədə də dayanma durma qadağında nişanı var. Xahiş edirəm, bu şəkli çəkib aparan polis əməkdaşı hər kimdirsə, onun haqqında tədbir görməyinizi xahiş edirəm.